Studiyamızın qonağı ilə birlikdə bizim mövzu müzakirəmiz var ki, Ermənistanın törətdiyi təxribatlar ən son Mingəçevir və Gəncənin raket hücumuna tutulması və bunun humanitar ateşkəs fonunda baş verməsi və beynəlxalq müstəvidə buna hansı adımların, adekvat adımların atılması və qiymətləndirilməsi məsələsindən danışacaq. Qonağımız isə Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının Hüquq Kafedrasının müdürü, hüquq elmləri doktoru Profesor İsaxan Vəliyevdir. İsaxan müəllim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mənim həmkarım Səidə də qeyd etdiyi kimi humanitar ateşkəs dönəmində vaxtında Ermənistan ordusu Azərbaycanın ikinci böyük şəhəri Gəncəyə raket zərbəsi endirdi. Dünyadakı bütün beynəlxalq hüquq norma və prinsipləri demək olar ki tam olaraq pozuldu. Cenevra konvensiyası pozuldu. Cenevra konvensiyasının heç bir şərtinə əməl olunmadı. Bu beynəlxalq müstəvidə beynəlxalq hüquq buna müəyyən cəzalar tətbiq edir. Ermənistan ordusu və Ermənistan siyasi rəhbərliyi cəzalanmalıdır və bu qeyd şərtsiz belə olmalıdır. Necə düşünürsünüz, Səxan bəy? Bunların cəzalanması üçün hansı tədbirlər görülməlidir? Təşəkkür edirəm dəvətiniz üçün. Hər şeydən əvvəl mən humanitar ateşkəslə bağlı razılaşmaya münasibətim, Moskva razılaşmasına münasibətim bildirmək istəyirəm. Bəli, Səxan bəy, sizcə bu humanitar ateşkəs nəyə xidmət edir və yaxud da nəyə xidmət etməlidir? Açığı deyim ki, humanitar ateşkəsin elan edilməsi heç də Azərbaycan xalqı tərəfindən bir mənalı qarşılanmadı. Bu, hər şeydən əvvəl onunla bağlı idi ki, bu razılaşmanın mahiyyəti barədə xalqın müfəssəl məlumatı yox idi. Və kimsə onu izah etməli idi və detallı şəkildə izah etməli idi. Və çox yaxşı ki, Azərbaycan Respublikasının prezidenti müsahibələrinin birində bu məsələyə toxundu və bizim üçün bu sülh danışıqlarının, bizim üçün bu razılaşmanın əhəmiyyəti nədən ibarət olmasına aydınlığı gətirdi. Əvvəla, sülh danışığı, ateşkəs məsələsi Azərbaycan xalqında sanki bir narahatçılıq doğurur. Bu, ondan irəli gəlir ki, 1994-cü ildən etibarən bu ateşkəs pərdəsi altında Erməni dövləti, Ermənistan, Azərbaycanın ərazisinin bir hissəsini təcavüz yolu ilə istila edib və bu gündə həmin torpaqlarımızı azad etmək istəmir və orada gündə bir hoqqa çıxarır, belə deyək. Moskva danışıqları bizim üçün nə dərəcədə əhəmiyyətlidir? Əvvəla, xalqın narahatçılığı üçün əsas yoxdur ona görə ki, bu danışıq humanitar danışıqdır. Onun birinci bəndində də nəzərdə tutulub ki, bu, əsirlərin, digər şəxslərin və meyitlərin dəyişdirilməsi məqsədi ilə əmələ gələn razılaşmadır. İkinci narahat edən məqam odur ki, bu razılaşma hansı vaxta qədər, bu humanitar razılaşma hansı zamana qədər davam edəcək? Beynəlxalq hüquqda bir ağlabatanlıq, ağlabatan müddət termini var. Ağlabatan müddət termini. Ağlabatan müddət. Bu, həm də konstitusiyon termindir. Məsələn, Azərbaycan Respublikasının konstitusiyasında ağlabatan sözündən istifadə edilir. Ədalət mühakiməsinin tənzimləyən bəzi hüquq normalarında da ağlabatan sözü var. Ağlabatanlıq mümkün variantlardan səmərəlisini, hər iki tərəf üçün səmərəlisini, işin hallarına uyğun olan hissəsinin nəzərə alınması deməkdir. Məsələn, ağlabatan düşünə bilərlər ki, bu qeyri-müəyyənlik əlamətidir. Əslində belə deyil. İsaxan müəllim, görünür ki, amma Ermənistanın ağlına batan bir müddə, bir qayda qanun yoxdur. Çünki bu humanitar ateşkəsin fonunda və Gəncə artıq ikinci dəfə raket hücumuna məruz qaldı və siz də bilirsiniz ki, ötən gün elə prezidentin köməkçisi Hikmət Hacıyevlə birgə Azərbaycanda akreditə olunmuş xarici hərbi attaşələr, eyni zamanda diplomatik nümayəndələr və səfirlər ora səfər etdilər və oradakı vəziyyətlə tanış olur. Yəni, Ermənistanın törətdiyi bu cinayətlərin canlı şahidi olur. Əsas məsələ ondadır ki, bax, bütün bu məsələlərin, onların törətdiyi bu cinayət və təxribatların diplomatik müstəvidə, beynəlxalq müstəvidə çatdırılması necə aparılmalıdır? Bəyanatlar, çünki bilir ki, beynəlxalq təşkilatlar artıq bəyanatlar da göndərilib. Cənab Prezidentimiz müraciətlərin birində qeyd elədi ki, dinc əhalinin bombardman edilməsi heç də heç bir dövlətə başucalı gətirmir. Və biz dinc əhalimizə qarşı edilən bu təcavüzkar hərəkətlərin, gülləbaranın, bombardmanın heyfini Dağlıq Qarabağda döyüş meydanında özümüzü göstərməklə çıxırıq. Fikir verin, onlar Gəncəyə hücum edir, Paşinyanın başqa çıxış yolu yoxdur. Çünki Qarabağda üzbəyüz döyüşdə hər gün
müəyyən kənd, torpağımızın müəyyən hissəsi şanlı ordumuz tərəfindən, müzəffər ordumuz tərəfindən ələ keçirilir. Bunun qarşısında duruş gətirə bilməyən erməni hökuməti, erməni dövləti neyinir? Bizim dinc ərazimizi bombardıman edir. Doğru sual verdiniz ki, bu bombardımanın beynəlxalq sazişlərdə istifadəsi qadağan edilən silahlardan istifadə edilməklə dinc əhalinin öldürülməsinin, məhv edilməsinin bir məsuliyyəti varmı? Xidmət orqanları müəyyən ediblər ki, dinc əhaliyə qarşı qadağan edilmiş silahlardan istifadə edilməsi yolu ilə insanların öldürülməsinin göstəricisini elə Paşinyan birbaşa özü verib. Və o buna görə də mütləq məsuliyyət daşımalıdır. Cəzalanmalıdır. Mütləq cəzalanmalıdır. Bu cəzalanmanın hal-hazırda əsasların hazırlanması istiqamətində prokurorluq orqanları tərəfindən çox böyük iş görülür. Hər ölüm faktına görə. Baş prokuror da ötən gün orada idi. Bəli, baş prokuror tamamilə doğrudur. Tamamilə doğrudur. Hər ölüm faktına görə, hər qanunsuz atəşə görə, həm beynəlxalq hüququn, bəli, hər beynəlxalq hüququn normalarının ziddinə olaraq dinc əhalinin bombardıman edilməsinə faktına görə materiallar toplanmaqdadır və mən düşünürəm ki, gələcəkdə bu materiallar Paşinyan və onun komandasının hüquq məsuliyyətə cəlb edilməsinin əsası kimi çıxış eləyəcək. Maraqlı məqama toxundunuz. Mən sizin bu sözünüzə qüvvət olaraq müharibə cinayətlərinə toxunmaq istəyirdim. Müharibə özü nə qədər qanlı qadalı, döyüş şəraiti olsa da, orada itkilər olsa da, hər iki tərəfdən itkilər olsa da, müharibə cinayətləri adında bir termin var beynəlxalq hüquqda. Və beynəlxalq hüquq deyir ki, norma və prinsiplərə görə müharibə cinayəti törətmiş insanlar mütləq mühakimə olunmalıdır. Və müharibə cinayətlərinin bir neçə bəndi var. Mən bu mövzuya hazırlaşarkən onu oxudum, bir də oxudum. Ermənistan ordusu və Ermənistan siyasi rəhbərliyi demək olar ki, o bəndlərin hamısı ilə ittiham oluna bilər. Qonşu dövlətin torpağına girməkdən tutmuş, mülki əhaliyə atəş açmaq, mülki obyektləri atəşə tutmaq, qadağan olunmuş silahlar və demək olar ki, bütün müddəalarda beynəlxalq müstəvidə bunlar müharibə cinayət törətmiş insanlardır. Terror aktı deyə bilərim. Bəli, 92-ci ildə yaşayış məntəqəsi atəşə tutulur, mülki insanlar həyatı itirir, az yaşlı uşaqlar yaralanır. Yəni bunu bir terror aktı kimi qiymətləndirə bilərik. 92-ci ildə məsələn 3 nəfərin adını çəkəcəm ki, Zori Balayan, Serj Sarkisyan, Robert Köçəryan, bunlar Xocalı faciəsini törətmiş insanlardır. Bunlar ittiham olunmalıdır. Bugünün özündə ittiham olunmalıdır. Necə ki, Xocalı cinayətkarları mühakimə olunmalıdır. Cəzalanmalıdır. Eləcə də indi. Siz özünüz vurğuladınız ki, Nikol Paşinyan da həmin cinayətkarlar sırasındadır. Bəs beynəlxalq hüquq buna nə deyir? Hansı təkliflər irəli sürülməlidir? Hansı addımlar atılmalıdır ümumiyyətlə beynəlxalq təşkilatlar tərəfindən? Əvvələ istəyirəm bir məsələni biləsiniz ki, Xocalı cinayəti ilə bugün Gəncə cinayəti arasında tərkib etibarilə fərq olsa da, bunlar sanki bir-birinin davamıdır. Xocalı cinayəti soyqırım cinayətidir. Bu, beynəlxalq aləm tərəfindən kəskin surətdə qəbul edilməyən bir cinayət. Və odur ki, əgər fikir verirsinizsə, ölkə prezidentinin apardığı uğurlu siyasət nəticəsində Xocalı soyqırımı bir sıra dövlətlərin qanunvericilik hakimiyyətinin araşdırma predmeti olmuş və ona siyasi qiymət verilmiş. Razıyam sizə. Hüquqi qiymət verilməsi müəyyən zaman tələb edən bir vaxtdır. Siz təsəvvür edin, tarixdə elə hadisələr var ki, onlar 20 ildən, 30 ildən, 40 ildən, 50 ildən sonra öz məntiqi həllini tapır. Cinayətkarların məsuliyyətə cəlb edilməsi məsələsi həll olunur. Qaldı Gəncə hadisələrinə gəldikdə isə, Gəncə hadisələri beynəlxalq hüquq normalarına zidd olan bir hadisədir. 1974-cü il BMT-nin qətnaməsi ilə təsdiq olunmuş mülki əhalinin, ələxüsus qadınların və uşaqların bombardıman edilməsinin pislənməsi barədə bəyannamənin müddalarının pozulması deməkdir bu. Dünya bunu pisliyir və həmin bəyannamədə xüsusi olaraq qeyd edilir ki, qadınların və uşaqların dinc əhalinin müharibə dövründə gülləbaran edilməsi, bombardıman edilməsi yol verilməzdir və pislənilir. Nə edək ki, erməni xisləti, erməni siyasəti, erməni xarakteri insanlıqdan uzaq olduğundan bizim dinc əhalizmi bombardıman etməklə məşğuldur. Bunun hüquqi məsuliyyət mexanizmi varmı? Bəli, var. Əvvəla, Avropa İnsan Haqları Məhkəməsi var.
Haqa Məhkəməsi. Xeyr, bu Avropa İnsan Haqları Məhkəməsi. Avropa İnsan Haqları Məhkəməsinə bizim müraciət etmək hüququmuz vardır. Bizim müraciət etmək hüququmuz vardır. Bu müraciətin nəticəsi olaraq Avropa İnsan Haqları Məhkəməsinin hüququ var ki, qanunsuz bombardıman nəticəsində dinc əhalinin ölümü ilə əlaqədar olaraq qarşı tərəfi müəyyən kompensasiyalar ödəmək tələbi ilə yükləsin. Digər tərəfdən hətta bu bombardımanın baş verməsində birbaşa günahı olan şəxslərin məsuliyyət məsələsini həll eləsin. İsaxan müəllim, indi məsələ ondadır ki, Ermənistan hərbi siyasi rəhbərləri də bunu boyuna almırlar və hardasa bu məsələdən qaçmağa çalışırlar ki, bu əmri biz verməmişik. Yəni bizim necə ki, o Şuşa məsələlərində, yəni siz xatırlayırsınız, demişdilər ki, yəni bu bizim belə deyək qərar olmayıb, bizim ümumiyyətlə xəbərimiz yoxdur Şuşanın işğal olmasına. Sanki tarix təkrarlanır. Bu gün də Paşinyan da və elə digər liderlər də Ermənistanı söyləyirlər ki, bizim ümumiyyətlə bu hadisədən xəbərimiz yoxdur, necə baş verir. Yəni bu bizə aid deyil. O mən düşünürəm ki, erməni siyasətçilərinin uzaq görən olmaması ilə şərtləndirilən bir bəyanatdır. Çünki Gəncə raket vasitəsilə vurulur. Qısa məsafəli, uzun məsafəli, qısa mənzilli, orta mənzilli raketlər vasitəsilə. Yeri gəlmişkən elə ötən gün Anama da oradaydı. Anama direktoru da açıqlama verdi ki, bu məhz Elbrus raketi idi. Artıq müəyyən edilib o qalıqların nəticəsində. Hər bir raketin trayektoriyasını müəyyən etmək heç də çətin deyil. Peyklərimiz sayəsində biz bunu rahatlıqla edə bilərik. Peyklərimiz sayəsində bu müəyyən edilib, hətta raketin növü də müəyyənləşdirilib. Bəli, Elbrus, balistik. Odur ki, bu bizim tərəfimizdən baş verməyib, dəlilindən istifadə eləmək heç vaxt onları haqq qazandırmır. Və ikinci, sizin sualınızın cavabı olaraq bildirirəm ki, Beynəlxalq Cinayət Məhkəməsi var. Beynəlxalq Cinayət Məhkəməsi bu qəbildən olan cinayətlərin törədilməsində təqsirli şəxslərin məsuliyyət məsələsini həll edir. Amma Beynəlxalq Cinayət Məhkəməsi bir bazı müstəqil fəaliyyət göstərir, de? Əslində, onun üstünlüyü də elə müstəqilliyindədir. Ancaq burada bir məsələ fikir vermək lazımdır ki, Beynəlxalq Cinayət Məhkəməsi üzv dövlətlər arasında olan münasibətləri və yaxud da tərəflərdən biri üzv dövlət olduqda bu münasibətlərlə bağlı cinayətlərə bağlı. Amma nə biz, nə də Ermənistan üzv dövlət deyil. Nə biz, nə də Ermənistan bunun üzv dövləti deyilik. Onda sual oluna bilər. Biz Beynəlxalq Cinayət Məhkəməsinin rıçaqlarından necə istifadə etməliyik? Bunun üçün onda biz üzümüzü Təhlükəsizlik Şurasına tutmalıyıq. BMT. BMT-nin Təhlükəsizlik Şurasına. Təhlükəsizlik Şurasının əsas məqsədi nədir? Dünyada sülhün, sabitliyin təmin edilməsi, təcavüzün qarşısının alınması. Sabit dünya, stabil dünya, müharibəsiz dünya. Bu, Təhlükəsizlik Şurasının əsas qayələrindən, məqsədlərindən biridir. Ona Təhlükəsizlik Şurası özü müraciət etməlidir Beynəlxalq Cinayət Məhkəməsi. Deməli, burada nədir? Əgər müharibə, əgər münaqişə, beynəlxalq sülhə, beynəlxalq təhlükəsizliyə problem yaradırsa, beynəlxalq təhlükəsizliyin pozulmasına şərait yaradırsa, onda Təhlükəsizlik Şurasının ixtiyarı var ki, özü birbaşa Beynəlxalq Cinayət Məhkəməsinə müraciət etsin və Beynəlxalq Cinayət Məhkəməsi bu məsələlə əlaqədar qərar qəbul etsin. Mən düşünürəm ki, yenə bu məsələ qayıdıram ki, bugün cəhbə bölgəsində, elə Gəncədə dinc əhalinin bombardıman edilməsi ilə bağlı prokurorluğun apardığı yoxlamalar nəticəsində toplanmış materiallar Təhlükəsizlik Şurasının Beynəlxalq Cinayət Məhkəməsinə müraciət etməsi üçün kifayət qədər lazımlı bir material kimi çıxış eləyəcək. Tarixdə heç bir ədalətsizlik cəzasız qalmaz. Ədalətin bərqərar olmasını diləyirik. Bu gec və tezliyindən asılıdır. Zaman məsələsidir. Təşəkkür edirik, Zaman müəllim. Minnətdarıq sizə bu səhər studiyamıza gəldiniz və fikirlərinizi bölüşdünüz.